Hər vaxtınız xeyr olsun əzizəm vətənlər. Sizcə Heydər Əliyev yaxşı diktator olub, yoxsa pis? Və ya xod onun dalancısı İlham Əliyev yaxşı diktatordumu, yoxsa pis diktatordur? Bəziləriniz indi deyəcəksiniz ki, bu nə danışır? Diktatorun nə yaxşısı, nə pisi? Yəni ilanın ağında da, qarasında da, amma 3 sm. Gəlin baxaq görək ümumiyyətlə diktator nə deməyidi. Diktator bütün hakimiyyəti öz əlində cəmləşdirib, özünü hüquqdan üstün tutan və öz diktəsi ilə bütün dövləti idarə edən bir şəxsdir. Mən sizə bu gün 2 ölkə, 2 diktatordan danışacağam. Yəni liderlərdən. Bizdə dırnaq arası Heydər Əliyevdən və Sinqapurun baş naziri olmuş Likvan Yu-dan. İki avtoritar rejim və iki diktator. Düşünürəm ki, bu video sizə çox maraqlı olacaq. Sadəcə olaraq sizdən xahiş edirəm ki, imkan dairəsində bu videonu sona qədər izləyəsiniz və bəyənib paylaşasınız. Təşəkkür edirəm. Əziz vətəndaşlar, Sinqapur Yəni növbəti Sinqapurdan başlayaq. Sinqapur 2 əsir İngiltərənin esirətində olub. Sonradan Malayziyə qoşulub və Malayziyanın tərkibində olub. Lik Wan Yu baş nazir seçiləndən sonra bir gün canlı yayımda öz göz yaşlarını saxlaya bilmir və elan edir ki, biz yetim qaldıq. Malayziya bizi azadlıq verdi. Dedi ki, bizsiz bizə lazım deyilsiz. Gedin, yaşayın. Çünki siz bizə baş ağrısınız. Əlbəttə ki, Sinqapur azadlıq qazanır, amma Lee Kuan Yew canlı yayımda göz yaşlarını saxlaya bilmir. Çünki Sinqapurun heç bir təbii sərvəti yoxdur. Nə qazı, nə nefti, İçməli suyu belə başqa dövlətlərdən gətiriblər. Hətta binalar tikmək üçün yararlı qumları belə yoxdur. Yəni Malayziyanın belə bir ölkəyə nəyə lazımdı? Kriminal ünsürlər Sinqapurda o vaxtlar çox idi. Dini zəmində münaqişələr var idi. Bir sözlə baş ağrısından canını qurtarmaq istəyir. Malayziya beləliklə Sinqapur azadlıq qazandı. Amma Heydər Əliyev Azərbaycanda hansısa bir korpus komandiri qiyam qaldızdı və vətəndaş deyək belə münaqişəsi yarandı. Ondan istifadə edərək güyə ki, gəlib hakimiyyəti qoruyacaq, saxlayacaq və qardaş qanının qırxının qarşısını alıb yenidən demokratik qüvvələrə hakimiyyəti qaytaracaq. Demək olar ki, yalnız yəni, hərbi xundadan istifadə edərək hakimiyyətə gəlir, təbii ki, hakimiyyəti öz əlində cəmləşdirir, öz diktator rejimini qurur. Beləliklə, Azərbaycanda da belə bir rejim qurulur. Yəni demokratik rejimdə olan insanlar Heydər Əliyevə inanır, Heydər Əliyev isə bundan istifadə edərək öz köhnə. Yəni arzuladığı bir arzıya çatır. Əlin keçək indi Sinqapura. Dədidim kimi, Sinqapurun heç bir təbii sərvəti yoxdur. Amma Likvan Yubiinci nə ilə məşğul olur? O keçmiş bütün işçiləri, hamısını dövlət işçilərisində işləyənləri işdən çıxartır, bəzilərini həbs etdirir və korrupsiyaya olan mübarizəyə başlayır. Onun gözəl bir sözü var idi. Deyirdi ki: "Əgər siz korrupsiyaya nail mübarizə aparmaq istəyirsinizsə, birinci 3 yaxın dostunuzu həbs ettirin. Siz də biləcəksiniz niyə onları həbs etmisiniz, onlar da biləcək. Yəni korrupsiyaya nail mübarizə apardı. Hakimiyyətə hər də vəkillər, savadlı, düşüncəli insanlar var, hamısını cəlb elədi. Amma Heydər Əliyev nə etdi? Heydər Əliyev hakimiyyətə gələn kimi Azərbaycanda nə qədər ki savatlı, təcrübəli, ziyalı adamlar var, hamısını işdən çıxartdı. Hamısı dərgün düşdü Azərbaycandan. Öz qohum əğrəbəsini, taypasını, kimin anası ermənidir, kimin arvadı ermənidir, bir sözlə yaxın olanları özünə gətirdi işə. Və beləliklə nə yarandı? Tayfa rejimi. Siz də səvirbizə getirin ki, o vaxtı pristroyka başlamazdı. Bəzi insanlar hardasa kiçik bizneslərlə məşğul olurdu. Hətta onların belə biznesləri əllərindən alındı. Yerli cemaat təqib olundu. Beləliklə öz avtoritar rejimini qurdu. Hansı ölkədə neftlə, qazla bol olan, təbii sərvətləri tükənməyən bir ölkədə. Təbii ki, Lee Kuan Yew korrupsiyaya mübarizə apardı, amma Heydər Əliyev karrupsiyaya yol açdı cəmaатə. Kimi vəzifəyə qoydu dedi. Get, sök dağıt. Bu bizim ümumi bir işimizdir. Hal-hazırda da bu çiçək-çiçəklənərək gedir. Yəni korrupsiya və rüşvət xorluğu. Lee Kuan Yew Singapur'a bütün iri bankları dəvət elədi. Dedi ki, mənim sizinlə işim yoxdur. Gəlin öz filiallarınızı açın, işləyin. Bütün xarici şirkətləri, firmaları Sinqapura dəvət etdi. Təbii ki, harda ki korrupsiya yoxdur, harda ki iqtisadiyyat azaddır, ora xarici firmalar da gəlir, şirkətlər də gəlir. İndi Sinqapurda elə bir Xarici şirkət yoxdur ki, orada onun filialı olmasın. Margaret Thatcherin gözəl bir sözü var idi. Deyirdi ki, iqtisadiyyatı azad olmayan ölkə azad ölkə deyil. Qaydaq bizim diktator Heydər Əliyevə. Heydər Əliyev nə etdi, əzizəm vətənnər? Heydər Əliyev elə ki, korrupsiya çiçəklənməyə başladı. Xarici şirkətlər gəldi, elə şapkalər qoydular onlara, elə pullar oxudular ki. O gedən getdilər. Və Azərbaycanda demək olar ki, hal-hazırda bir dənə də olsun yekə zavod, fabrik yoxdur. Yəni qeyri neft sektorından başqa heç bir şey yoxdur. Təsəvvürünüzə gətirin bir-iki nənə iri neft şirkətləri var idi, hansı ki gazantinə məşğul olurdular. Tutalım elə Caspian shipyard. Onlar da çıxdılar, getdilər. Bir dənə Coca-Cola, Pepsi-Cola şirkəti qalıb. Amma Azərbaycanda görün, nə qədər şirkətlər gəlib, çalışa bilərdi. Nə qədər iş yerləri açıla bilərdi. Heydər Əliyev bunu etmədi. Azərbaycan da nəyin ki maşın. Heç uşaqlar üçün Veris obyekt belə istay, sağ olunmurlar. Bütün tekst deyil, hər bir şey demək olar ki, xaricdən gəlir. Çinin bütün üzr istirəməmdən geydirmə malları Azərbaycanda satılır. Baxın. Li Kwan Yu isə bütün xarici şirkətləri dəvət etdi. Hasan Piryolla. Yəni gəlirsiz, heç bir mane olmadan qeydiyyatdan keçirsiniz. Bir neçə saatın içində şirkətlərin sənədləri hazırdır. Ofisləri hazırdır. Beləliklə hal-hazırda Sinqapur Asiyanın 4 pələngindən biridir. Ən inkişaf etmiş ölkələrdən biridir. Təsəvvürümüzə gətirin ki, minimum əmək haqqı 3-4 min evroya bərabərdir, yəni dollara. Vətəndaşlar hafta ritar rejimdə yaşasalar belə. Amma özlərini heç də pis hiss etmirlər, çünki iş var, güc var. Qanunlar nə qədər ciddi olsa da, hökumət vətəndaşlara ev verir, yəni ipoteka ilə. Ev tikinti sahəsinin 80%-ini hökumət nəzarətində saxlayır. Yeni ailə quranlara ev verir ipoteka ilə züzi bir faizlə. Demək olar ki, evsiz, eşsiz heç kim yoxdur. Yoxsul adam yoxdur. Dədim kimi də çox inkişaf etmiş bir ölkədir. Azərbaycan da baxın. Bu qədər sərvətləri olan bir ölkə acından ölür. Vətəndaşları zülm içindədir. Vətəndaşları bir tükə çörəyə möhtac qoyublar. Ağrar sektor belə inkişaf etməyə imkan yaratmırlar. Vətəndaşlar öz mallarını çıxartıb bazarda normal qiymətə sata bilmirlər. Bir sözlə Azərbaycan batıb gedir. Singapurda qanunlar dediyim kimi çox ciddidir. Narkotik deyə olarlar ki, yoxdur. Narkotika görə ölüm hökmü var. Heç bir vətəndaş narkotikdən istifadə etmir, hətta Hansısə bir turist ya vətəndaşı harda-sə narkotik istifadə edib gəlsə Sinqapura. Təsadüfən onun qanından narkotik tapalsa, onu da cəzalandırırlar. Ona da iş düşür. Amma Azərbaycana baxın. Narkotik deyək olar ki, hər addım başı satılır. Çünki narkotikdə küllü miqdarda pul var. Nə qədər ailələr dağılıb, gənclərimizin həyatı məhv edilib. Yəni heç bir sahədə Azərbaycanda yaxşı bir şey yoxdur. Singaporeda isə dediyim kimi qanunlar çox ciddidir. Dəsəhvinizə gətirin. Yolda gedərkən siqaret çəkmək olmaz. Yemə-yemə olmaz. Saqqız ümumiyyətlə satılmır. Saqqız çeynəmək olmaz. Dəsəhvinizə gətirin ki, maşınlarda daçiq qoyulur.